Salam millət, hər vaxtınız xeyir. Yuxudan indi durmuşam, biraz səsim falan qəribə ola bilər, buna görə üzrlü sayın. Keçən videonu atmışdım YouTube kanalına. Biraz çox da gözləntim yox idi, yəni komment falan yazarlar. Yəni dedim 5 nəfər izləyər ya izləməz. Yəni izləyən oldu, YouTube sağ olsun biraz nəsə qabağa çıxardı. Yəni çox izlənməyib onsuz da. İzləndiyi də yəni 40-50 nəfərdir. Yəni çox belə izlənmə gəlmir, amma kimsə qabağına komment falan atanlar olub, sağ olsunlar, təşəkkür edirəm. Nəysə, bu günləri dedim, yuxudan durdum. Bir dənə də video çəkim atım, yəni bunu davamlı, disiplinli bir halda çəkib atmağa çalışacağım. Biraz səs-küy ola bilər, çünki xaladelnik falan soyuducu işləyir burada, yəni xaladelnik. Dedim biraz yulaf hazırlayayım özümə. İdman qabağı, idmana gedəcəm. Yulaf bunu alıram həmişə. Biraz aralarında ucuzluğudur. Çünki biraz bahalı bir ölkədə qalıram. Yəni pulu çox dəyərlidir, pulu çox bahalıdır. Yəni 1 dinar 5.5 manatdır. Dünyanın ən dəyərli puludur. Belə deyim sizə 3.3 dollardır 1 dinar. Yəni belə bir ölkədə qaldığıma görə biraz yeməyə falan pulum çox çıxır. Onsuz da bura gələndən bəri 10 kiloya yaxın çəki itirmişəm. Yəni bunu həm özüm səbəbkarı özüməm, çünki çox idman edirəm, çox hərəkət edirəm və çalışdığım qədərilə sağlam qidalanmağa çalışıram. Və ona görə hal-hazırda çox çəki itirmişəm. Yəni 87 kiloyam. Əslində belə mənim xoşuma gəldi, çünki daha yüngüllər daha rahat hiss edirəm. Belə də olsa yüngül rahat hiss edirdim. Yəni dəyişən bir şey yox, sadəcə indi daha çox yüngüllər rahat hiss edirəm. Gəlin sizə birinci bir formu göstərim, yəni çünki aç qarnıyım, yəni fikir verirəm biraz daha quruluğum bəlli olur. Nə hazırda formum budur, gördüyünüz kimi. Yəni sinə zəif, məndə həmişə sinə genetikası çox geri olur. Amma ümumi götürək, məncə quruluğum falan yaxşı. Yəni belə bir formum var. 87 kiloya. 86-87. Yəni, dediyim kimi, gəldim bura çox çəki itirməyə başladım. Amma ən yaxşı yerim kürəyimdir məncə. Yəni, kürək həmişə məndə ön planda olur. Əgər fikrimdə var ki, bu çəki itirməklə bağlı, çəki almaqla bağlı videolar da çəkim. Çünki mən həqiqətən bu işi artıq öz bədənimi tanıdığıma görə çox rahat bir şəkildə çəki alıram, çox rahat bir şəkildə çəki itirirəm. Yəni, bilirəm nə vaxt çəki almaq lazımdır, nə vaxt çəki itirmək lazımdır. Yəni, hal-hazırda məncə çox itirməyə falan ehtiyac yoxdur. Sadəcə biraz əzələ kütləsi qoysam daha yaxşı olar. Ki, daha hara kimi qoyasın, onu da bilmirəm. Yəni, natural bir şəkildə bu cür edə bilmişəm. Mən bəlkə siz daha yaxşısını edə bilərsiniz, amma mən neçə ilmiyim. Yəni, Adasa, nə bilim, nə vaxt başladım fitnesə? Fitnesə başlamadım, mən küçədə məşq eləməklə başladım. Turnik, maslab, nə bilim, handstand falan filan, intermidən eləncik başladım. Sonra keçdim fitnesə. Amma öz uşaqlıqdan da bəri idmanla məşğulum, döyüş növü ilə məşğulum. Yəni, ustalığa kimi gəlib çatmışım. Ustalığa deməyim, yəni yaxşı bir vəziyyətə kimi gəlib çatmışdım, çempionatlar falan filan, amma əzələ kütləsi baxımından, yəni bodybuilding baxımından 2019-da falan, 2018-də küçədə idman eləməklə başladım. Nəysə, çox danışmayayım. Lafımı hazırladım artıq. Buna banan attım, darçın attım, zəncəfil tozu attım. Çünki bunlar həqiqətən, necə deyim, qan şəkərimiz adına düşməyə qoymur, insulin dirəncimə kömək edir, danışa bilmədim. Bunlar da bananla da mandarini dad olsun deyə attım. Yəni, mənim şirniyyat ehtiyacımı bu ödəyir. Yəni, mənə bəs edir, yəni, çünki həm də bir də fıstıq əzməsi də attım. Yəni, əgər diyetadasızsa, ağır diyetadasızsa fıstıq əzməsinə ehtiyac yoxdur, amma banan, mandalin falan filan, darçın, zəncəfil tozu istifadə edə bilərsin. Mən bunları attım. Öz zövqünüzə görə, yəni, mən bu şirniyyat ehtiyacımı qarşılayır, belə deyim. Bismillah. Gedirik idmana. Kepka taxdım, yəni gördüm ki, saçım pis gündədir. Ona görə kepka taxdım. Nəysə.
Yolda biraz sizlə söhbət edərik, danışarım inşallah. Çox yaxşı hava var hal-hazırda, ona görə səs-küyə bax, səs-küyə elə bir yerdir. Hər tərəf sarımtıl. Ömür boyu tikin. Neyse, bu səs-küyü qutarsın, mən sizlə danışacağım. Əslində naşikimi də yaddan çıxartmışam. Getdim naşikimi götürdüm. Evdə qalmışdı. Çünki burada zallarda falan musiqi falan qoymurlar. Aslında çox qəşəng bir şeydir, çox gözəl bir şeydir. Yəni çünki mən niyə kiminsə musiqi zövqünü qulaq asmaq məcburiyyətindəyəm. Və yaxud da ki, musiqisinə, o bəzi zallarda bizdə polnu xod qoyurlar və səs çox adamın başına düşür. Yəni çox pisdir. Yəni naşnik daha yaxşıdır. Çünki hər insanın musiqi zövqü fərqlidir. Yəni mən əgər bu musiqiyə qulaq asıramsa, başqası başqa musiqiyə qulaq asmaqdır, başqası dram musiqisinə qulaq asır. Yəni belə bir problem var idi zallarda, bizim zallarda var, daha doğrusu var idi, yox, hal-hazırda da var. Bəlkə də yaxşı zallarda belə bir problem yoxdur, amma bizim zal o orta qiymətli, orta qiymətdən aşağı zallarda belə bir problem var. İnsanlar da yəni buna görə tərs günəşə durmuşam. Yəni qaldığım yerdə belə bir yerdir. Bu iPhone 17'nin bir şey hoşuma gəlir ki, yəni telefonu diş tutub yatay video çəkə bilirsən. Yəni o cəhətdən hamı da elə bilər ki, anksiyetesi olan adam üçün mənim kimi, yəni qıraqda belə telefondan video çəkməyə utanan adam üçün yaxşı bir funksiyadır. Çünki hamı elə bilir ki, sən telefonla danışırsan və yaxud da görüntülü danışırsan, amma öz üzvə kameraya danışırsan. Yəni o cəhətdən çox yaxşı bir şeydir. Hal-hazırda hava da çox qəşəngdir burada. Yəni nə çox soyuqdur, nə çox istidir. Yəni normal hava dərəcəsi var. O cəhətdən yaxşıdır. Ona görə deyirəm ki, bu havanın ləzzətini çıxardıb idmana getməyin lazımdır. Nə qədər gedə biləcək. Yayı burada çox isti olur. 55 dərəcə yayı burada isti olur. Onu keçir. 55 dərəcə isti olur burada. Yəni dəhşət isti olur. Yəni olsa havanın şəraiti də, binaların o quruluşu da onu göstərir. Olsa isti hava göstərir. Nəysə, gedirəm bu günləri idmanda ayaq məşqi işləyəcəm. Ardasa yəqin ki 40 dəqiqə vaxtım alacaq. Həftənin 2 günü ayaq məşqinə ayırıram. Amma ayaq məşqində nəyə önəm vermək lazımdır? Ayaq məşqində ən çox diqqət yetirilməsi şey isinmə. Başlamazdan əvvəl isinmək lazımdır. Yəni isinmək məcburidir ayaq məşqində. Çünki travmaların bir çoxu da yaxşı isinməyib məşqə başlamaqdan irəli gəlir. Yəni ən çox da diz hissədə ayaq məşqində çox travmalar yaranır. Ona görə bunun üçün də isinməyə diqqət yetirmək lazımdır. İsinmə çox önəmli bir şeydir, xüsusən də ayaq məşqində. Xüsusən də ayaq məşqində yəni dizləri, bütün bu hamstringləri, nə bilim, qabaq ayaq əzələlərini hamısını isitmək lazımdır. Ki, səhərsi gün baş ağrısı olmasın sizdə, orada travma yaranmır, sizin üçün baş ağrısı olmasın. Həm də bu taz hissələri də isitmək lazımdır. Bunu bir göstərərik, problem deyil. Əgər vaxtımız olsa. Yulafı da nəyə görə yiyirəm məşqdən əvvəl? Həm karbonhidrat alım deyə, yəni daha yaxşı məşq çıxardım deyə, daha keyfiyyətli məşq çıxardım deyə. Həm də ki, yorğunçuluq, tükənmişlik olmasın deyə bu idmandan əvvəl yulaf yiyirəm. Yəni, təkcə yulaf yeməm, ora banan da atıram, ora mandalini, başqa meyvə də atıram, fıstıq əzməsi də atıram. Yəni, günə belə başlamaq istəyirəm. Günə ilk başladığımda açığı su ilə başlayıram. Yəni, çalışıram yarım litr su içim. Ondan sonra nə yemək istəyirəmsə onu yiyeyim. Şimdi biraz danışığımda falan problem ola bilər. Yəni, keçən dəfə də kommentlərdə də yazmışlar ki, eyni sözü çox təkrar bilirsən.
Niyə həyatımız boyu kameraya danışmamışıq? Yəni, təsəvvür elə adama biraz qəribə gəlir. Kameranı açıb qoyursan və öz-özünə danışırsan. Yəni, biraz qəribədir. Yəni, amma həqiqətən hava çox əlaqə nədir? Havadan necə keçdim? Kameradan danışmaq. Nəysə, yəni kameraya danışmaq həqiqətən çox qəribə bir his. Adam biraz özünü qəribə hiss edir. Yəni, dəli kimi hiss edirsən, özünə danışmış kimi hiss edirsən. Ona görə biraz danışığında problem ola bilər. Həm də bəlkə yəni bəzi fikirlər, düşüncələr beynimə gəlmir. Nə danışım deyə. Ona görə məni müvəqqəti olaraq bu videolar öyrəşənə kimi üzürlüsən. Yəni belə danışığına öyrəş. Yəni hal-hazırda bir körpü uşaq kimi danışıram, bilirəm. Yəni təzə məşqləyən uşaq kimi, təzə danışmağa başlayan bir uşaq kimi danışıram, amma yola verirəm. Belə olacaq. Hayır. Hal-hazırda gəldim, çıxdım qala. Biraz istəyirəm isinmə hərəkətlərini göstərim sizə. Nəzir isinsəz daha yaxşı olar. Çünki çox insan heç isinməməyə çalışır, yəni məşqləndə. Bax, bu səhv eləməyim. Bəlkə də çox adam eləyir də, yəni mən heç az eləyirəm. Qaqatu. Sol tərəf, sol tərəf. Mən hem istirimlər isinsin, hem bu ayağın arxa hissəsi üçün. Bu hərəkət. Bu qalxa kimi görüyoruz. Azı da sıkırsın böyle. Şöyle baştan sevdim. Ayağın ön hissəsi üçün. Söz. Sonrası yapıyor. Bütün pres hareketi kimi istiyor. Yani böyle. Yani bunu təkrarlamaya çalışın. Ya da 10 dəqiqə velosiped sürməyə çalışın. Velosiped də ayaq üçün çox qəşəng bir şeydir. Yəni bunu həmişə hər məşqdən əvvəl, yəni ayaq məşqindən əvvəl eləməyə çalışın. Yəni bütün bu taz hissəni, presi üzüzdə isitsəz daha yaxşı olar. Bütün bədəni isidin. Çünki ayaq məşqində həqiqətən squata falan girsəz, yəni əziyyətin ağrısını görəsiniz. Yəni mən çünki görmüşəm deyə bilirəm. Yəni isinməzdən əvvəl yüngül çəki ilə, yəni çəkiyə girməzdən əvvəl bir seti yüngül çəki ilə eləyin. Yəni məsəl üçün atıram 120 kilo squat eləyirsənsə 50 kilo, 60 kilo ilə isinməyə çalış, 15-20 təkrar. Yaxud da 60 kilo eləyirsənsə 20-30 kilo ilə isinməyə çalış. Məsəl üçün ya 10 kilo ilə, ya boş barla isinməyə çalış. Yəni bunu bu cür təkrarlayaraq danışa bilməli. Daha yaxşı həm davamlı məşqə gedə bilərsiniz, həm də ki travmadan, zədədən uzaq olasınız. Ona görə deyirəm ki, yəni isinmə önəmli bir şey. İndi yavaş-yavaş mən də biraz həqiqətən isinməni ciddi eləyim. Sonra biraz velosiped sürüm. Sonra keçin məşqə. Mən məşqdə video çəkmərəm ona görə yalan deyərəm. Çünki axıd yoxdur. Çünki cəmaət də namaz qılmağa gəlir. Yəni bundan bəhs edirəm mən. Şey yoxdur. Musiqi falan yoxdur bu ölkədə. Yəni çox xoşuma gəlir bu. Hamımız naşıqın götürüb naşıqına musiqiyə qulaq assın. Yəni mən kiminsə musiqisinə niyə qulaq asmalıyım? Müəllim ürək istəyən mahnını qoyur, mən də qulaq asmalıyım. Yəni ən azından mən o zala pul verirəm. Yəni belə düşünmək lazım. Nəysə özünüzə yaxşı baxın. Bəlkə videonun davamı gəldi. Demək, birinci hərəkətimiz squatdır. Squatı 2 set işləyəcəm.
Birinci 80 kilo ilə, ikinci 100 kilo ilə. Bəlkə üçüncünü də işlədim, amma bilmirəm ona görə. Çünki dizimdə travma var. Sonra leg extension işləyəcəm. Leg extension'da aparatda oturub ayağı bu cür açdığımız hərəkətdir. Sonra leg curl, ayağın arxa hissəsi üçün və ayağın iç hissəsi üçün də aparat var burada. Onunla da işləyəcəm və sonuncu calf hərəkəti var. Onu işləyəcəm. Və bununla da məşqimi qutaracağım. Yəni çalışıram çox tutmayım məşqi, çünki hər gün işləyirəm, hər gün idman da elədiyimə görə bədənimin toparlanması üçün. Yəni bədənimə qarşı bu yaxşılıq eləyir. Çox uzun tutmuram məşqi. Yəni tutmağın da bir mənası yoxdur, bir adı yoxdur. Ona görə çox çalışdığım qədərlə ayağı stresə salım, amma çox da travma verməyim yəni. Başa düşdünüz necə? İndi bu 80 kilo ilə işlədim. İndi ikinci hərəkəti 100 kilo işləyəcəm. O bilərini bilmirəm, çəkərəm, çəkmərəm, amma təxmini bir fikriniz olsun deyə. Yəni bunun haqqında ətraflı bir video çəkərəm. Yəni bu günlük vlog deyə çox uzun tutmaq istəmirəm videonu. İndi ikinci hərəkətə gedəcəm 100 kilo ilə. Çünki məncə dizim problem yaratmasa bir 6-7-dən eləyəcəm 100 kilo ilə. Görək elə. Kilo ilə də elədik. Sayını saymadım, açığı deyim, biraz faillərə kimi getməyə çalışdım. Ona görə çox saymadım. Belki 6 dənə, 7 dənə eləmişəmdir. Heç baxmadım videoda. Nəysə, 2 set bunu elədim. 2 setdən sonra bunu bitirdim. Yəni squat 2 set bəs edir məncə. Yəni yenə deyirəm, bizə toparlanmaq lazımdır. Çünki bizim işimiz də var. 10 saatda işləyəcəyik, ona görə bizə çox ayağı yormağa ehtiyac yoxdur məncə. Keçəcək ikinci hərəkəti. İkinci hərəkəti də 3 set edəcəm, leg extension. After that leg curl. Ondan sonra calf işləyərəm ya da ayağın iç hissəsi üçün aparat var, orada işləyərəm. Ondan sonra calf işləyərəm. Görək başımıza nə gəlir. Nəysə millət, artıq ayaq məşqimizi də qutardıq. İndi dedim evə biraz yumurta falan qoyun qaynasın, biraz 3-4 dənə, 5 dənə, 6 dənə, nə qədər var çatdıra bilsəm. Yumurtanı qoyun qaynasın, maşın gəlir, tez keçiyor, yəni gənc yaşda ölmək istəmirik əlbəttə ki. Nəysə, inşallah çalışarım gələn. Çünki bu videonu əlimdən gəldiyi qədərilə düzgün çəkməyə çalışdım. Çünki gördüm ki, algoritma bağışlamır, yəni videonu qabağa çəkir. Ona görə də əlimdən gəldiyi qədərilə düzgün çəkməyə, düzgün danışmağa və düzgün xitab etməyə çalışdım, belə deyilsə. Yəni o birisi videolarda getdikcə inkişaf edəcəyik, getdikcə özümüzü də inkişaf etdirəcəyik. Videoları da yaxşı çəkməyə çalışacağım. Amma hələlik bununla idarə edin, çünki əlimdən gələn budur. Yəni, mən həyatım boyu oturub edit falan çox etməyən biriyəm. Qəşəng də hava var, çox qəşəng hava var amma. Yəni, xaricdəyik və bunu dəyərləndirib insanların xaricə çıxma həvəsini və marağını dəstəkləməyə çalışacağım videolarla. Mən açığı risk edib gəldim. Siz də əgər belə bir məqsədiniz varsa, hansısa bir ölkədə yaşamaq, edin. Mənim məqsədim bu ölkədə yaşamaq deyil, amma bir addım atmaq çox dəyərli bir şeydir. Yəni mən də ilk addımımı atdım, komfortdan çıxmağa çalışdım. Yəni və həyatımı belə davam elətdirməyə çalışacağım. Yəni inşallah gələcək həyatımızda daha yaxşı yerləri görmək, daha gözəl yerləri görmək, daha özümüzü inkişaf elətdirib daha yaxşı işlər görmək bizə nəsib olar. Yəni həyatda
həmişə dibi görmək də lazımdır, zirvəni görmək də məncə. Yəni, bunlar hamısı bizim öz əlimizdədir. Heç kimi günahlandırmaya ehtiyac yoxdur. Nə ölkəni, nə valideynləri, heç kimi. Yəni, artıq 18 yaşı keçmişsənsə, necə deyərlər, hər şey sənin öz əlindədir. Bu, mənə də aiddir. Yəni, çalışdığım qədərilə heç kimi günahlandırmamağa ki, özüm bir addım atıb özüm nəsə etməyə. Hal-hazırda amma varlı bir ölkədə, amma gördüyüm iş, yəni insanlara xidmət edirəm, belə deyim sizə. Bu hər şeydə belədir. Yəni əsgərliyə də mən belə psixologiyaya getdim. Yəni bunu etməliyəm, həyatda sıfırı görməliyəm falan filan işlər. Nəysə də, bu çox söhbəti uzatmayayım. Yəni dedim, indi bura kim izləsə, yəni bu söhbətimi qulaq asdı bəlkə də, nəsə öyrəndi. Yəni çalışdığım qədərilə insanlara nəsə qatmağa çalışacağam. Yəni necə deyim, mizah anlayışımla, yəni mənim mizah anlayışım çox qəribədir. Yəni bəlkə də bir çox insanın qəlbinə toxuna bilər, amma ona görə çalışdığım qədərilə özümü sakit və səmimi saxlamağa çalışıram. Amma özüm olmağı da heç vaxt unutmuram. Çünki insanın kimsənsə, yəni dostunla necə söhbət edirsənsə, bu videoda da elə söhbət etməyə çalışacağam, yəni videolarda falan. Ona görə də özünüzə yaxşı baxın. Yəni çox videonu uzatmaq istəmirəm. İnşallah hər şey sizin üçün yaxşı olar. Həmişə risk etməyi unutmayın. Həmişə özünüzü inkişaf elətdirin, çalışın. Pis vərdişlərdən uzaq olun. Depressiya falan uzaq olun. Yəni yaraşmır kişiyə. Yəni depressiyada düşmək də, nə bilim. Yəni indiki yaşadığımız dövrdə özünü inkişaf etdirmək o qədər asandır ki, bir o qədər də rəqabət də çoxdur ki, yəni çalışın özünüzü maksimum səviyyəyə gətirib çatdırın. Yeni dillər öyrənin. Yəni mənim ingilis dilim də yaxşıdır. Yəni oturub danışsam ingiliscə çox böyük qrammatik səhvlər edirəm. Çox ağzıma gələni danışıram bir də göz, amma çalışıram. Nəsə etməyə çalışıram, danışmağa çalışıram. Ona görə də özünüzü güclü saxlayın, yəni bu cəhətdə. Oldu, çox uzatmayın, özünüzə yaxşı baxın. Hələlik salamat qalın.